Artıq bu şəhərdə sevdiklərimdən biri əksikdir. O, sənsən, Ellada. Olayın məlumatına görə bu sözləri əməkdar jurnalist Xoşqədəm Hidayət qızı bu gün xərçəngdən vəfat edən jurnalist Ellada Mustafayeva haqqında paylaşıb. Aparıcı kədərini bu sözlərlə dilə gətirib. Onunla yollarımız Xəzərdə kəsişdi. Elə orada da ayrıldı. Amma dostluğumuz davam etdi. Ən yaxın sirdaşım, məsləhət verənim, uğuruma sevinib, uğursuzluğuma kədərlənənim. Özümü bu qədər yalnız hiss etməmişdim. Onun ölümü mənə çox pis təsir göstərdi. Axı 35 nə yaşdır ki, istedadlı, işini sevən, ədalətli və dürüst insan. Atamın xəstəliyini bilib, çox məyus olmuşdu. Öz xəstəliyindən isə kəlmə belə kəsməyib. Necə gizlədə bilib, hələ də şoqdayam. Daim üzü gülən, mənə edilən haqsızlığa kədərlənsə də, onu biruzə verməyən, səbirli olmağı məsləhət görən illadam. Sənin üçün çox darıxacam. Məsləhətlərini, tənqidini, uğuruma sevinib, həyəcanlanmağını. İşıqlı, nur üzlü illadam, məkanın cənnət olsun.